Salam əziz izləyicilərim, kanalıma xoş gəlmişsiniz. Bugünkü videomda çox dadlı, ləzzətli, asanlıqla hazırlanan qəlyanaltı reseptini sizinlə paylaşıram. İndi keçək hazırlanmasına. Sosiskanı əvvəlcə iki hissəyə bölürəm. Sonra uzun sol şəkildə belə hissələrə ayırıram hamısını. Hissələri ayırdıqdan sonra yağda qızardıram. Sosiskaları bişmiş toyuqəti ilə də əvəz etmək olar. Tavaya az yağ tüymüşəm. Sosiskaları yağda qızardıram. Sevdirik həm bişir, həm qızarı. Sosiskaları az yağ qızarıb odaqdan götürürəm. Biberləri içini çıxartmışam. Təmiz belə hamısını. Qırmızı, yaşıl biberi uzun sov şəkildə doğrayıram. Yağda qovuracam. Bir ədəd baş soğan götürmüşəm. İki hissəyə bölüb belə aypara şəklində doğrayıram. Soğanları yağ tökdüyüm tavada qovururam. Soğanlar qızardıqdan sonra doğradığım biberləri bura tökürəm. Soğanla bir yerdə qızardıram. Biberlerde artık soğanla yaxşı qovruldu, bişdi. Götürürəm ocaqdan. Qızartdığım sosiskaları qaba tökürəm. Qovurduğum soğanlı biberi siz sarımsaq da qata bilərsiniz. Hərəsindən 2-3 qanat doğradığım keşniş, süd, göy soğanı. Bir dolu yemək qaşığı mayonezi. 2 yemək qaşığı keçup. Duz istiyor zövqə görə. Qarışdırıram hamısını yaxşı-yaxşı. İçliyim artık hazırdır. İstəyə görə içinə acı biber də doğramaq olar. Uzun sov şəkildə yuxa götürüb iki hissəyə bölmüşəm. Hazırladığım içlikdən qoyuram. Kənarlarını qatlayıram belə. Qatladıqdan sonra belə bükürəm sonacan. Hamısını eyni qaydada hazırlayıram. Hazırlayıb yağda qızardıram. Gələn altları qızmar yağda qızardıram. Baxıram, bir üzü qızardıqdan sonra çevirirəm. Digər üzü də qızarır. Hamısını eyni qaydada qızardıram. Qəlyanaltılarım bişdi, hazır oldu. Çox ləzzətli. Bir qəlyanaltı alındı. Hazırlanması çox asandır. Hazırlayıb yeyən hər kəsə öncədən nuş olsun deyirəm. Videomuzu bəyənməyi və kanalımıza abunə olmağı unutmayın.